Əhməd Cavad. Səsli qız. Sənin səsin gözəl qız, səslərin ən gözəli. Eşitmədim belə səs, dünyanı dinləyəli. Can alıb yüksəldikcə avazın pərdə-pərdə. Çox şeylər görən könlüm yenidən düşdü dərdə. Bülbülün səsi kimi qaynayır incə səsin. Sanki ömrüm uzanır, uzandıqca nəfəsin. Acımazsan könlümə, zildən inərsən bəmə. Qız, yazığam bu dildə, dərdimi şərh eyləmə. Qız, qurbanmı istərsən, inlətdiyim bu səsə? Min dəfə ölsün canım, söyləməsin bir kəsə. Qəbul et qurbanımı, susma Allah eşqinə. Bundan sonra mənim üçün yaşamaq nə, ölmək nə. Hər nəfəsin bir ayə, vəhyi müqəddəs kimi. Dünyada nemət mi var? Bu səndəki səs kimi. Heç birinin lütfündən tapılmaz ki bir payı. Bilirəm ki dərdindən ölənlərin yox sayı. Qız, bu küskün könlümü bircə sənsən güldürən. Sənsən məni dirildən, sənsən məni öldürən. Məftunam mən səsinin billuri axışına. Məftunam gözlərinin atəşin baxışına. Sənin incə səsində dalğalanan nəşəyə, qurşandım sitayişə, nəfxə-i Rəbbim deyə. İndi şübhəm qalmadı səsindəki qəhqəhə, doğrudan cəzb edərmiş sufini eşq-ilahə. Səsindəki sirri mən gedib sordum dərvişə, o məndən daha əvvəl heyran imiş bu işə. Bildimi, bilmədimi, açmadı sir Allahı. Dedi, haqqın cilvəsi, görünür kahi-kahi. Sirri həq hakim olmuş ta əvvəldən hər yerə. Hər qövmin imanı var bir səsli peyğəmbərə. Çoxdan da anlaşılmış bu sir Fərat boyunda. Axtarırmış o sirri Kür Arazın suyunda. Əskilər onu sormuş ağsaqqal ərənlərə. Haqq nuri, haqq sirrini qəlbi ilə görənlərə. Demişlər ki, birinci gözəllik qız səsidir. Gözəl qızda gözəl səs bu haqqın cilvəsidir. Hər dinin əsli nədir? Qayibdən gələn bir səs. Biçarə insanlığın dərdini bilən bir səs. Bir çox gözəl qızların billur kimi səsləri az mı xilas eyləmiş ölümdən bikəsləri? Oxudum tarixlərdə qan içən bir hökmdar bir ölkəni amansız eləmişdir tarimar. 6 aydan çox sürən qanlı bir mühasirə. Tutulmuşdu çox acı basqına birdən-birə. Yüz minlərlə atılan can yağısı oxları dişləri ilə çeynəyib sərilmişdi çoxları. Doğranmış əllərində qırıq qılınc qəbzəsi, boğulmuşdu köysündə igidlərin son səsi. Yurdunu verməyənlər doğranmışdı xınça-xınc. Tökülmüşdü yerlərə dağ kimi qalxan qılınc. O yanda qanlı gövdə, bu yanda gövdəsiz baş. Bir qafa çığlamışdı hər qəzadan enən daş. Yüz minlərlə qız qadın dağılmışdı düzlərə. Ölüm rəngi çökmüşdü saralan üz gözlərə. Cənnət kimi bir ölkə məzarlığa dönmüşdü. Bir çox evlər yıxılıb, xanimanlar sönmüşdü. İşlənməmiş qalmadı bir cinayət, bir günah. Əzmişdi insanlığı ordusuyla padişah. Haqsızlıq oldu qanun, yıxıldı xanimanlar. Hər şeydən xəbərsizkən yandırıldı çox canlar. Qalmadı ağızlarda yaşamağın heç dadı. Bir çox yazıq quşların qoparıldı qanadı. Əskərsiz komandanlar qırıb atdı yayını. Fələk döndərdi zəhrə bu ölkənin payını. Gülmək zaten yox idi, ağlamaq oldu yasaq. Zavallı məğlub ölkə, sənə nə hüquq, nə haqq? Ertəsi gün çox erkən yuyuldu qaldırımlar. Şallaqla güldürüldü hıçqırıqlı bir diyar. Yuyuldu divarlara sıçramış qan ləkəsi. Vay səsi susturuldu, əmr edildi toy səsi. Haqqı yoxdur kimsənin söz deyib dərd açmaya. Bəzənib çıxmalıydı gələnlər ağlaşmaya. Döndü oldu qəhqəhə, qan qusan hıçqırıqlar. Çiçək səpəcək oldu bütün qəlbi qırıqlar. Qan içən padişaha hazırlandı istiqbal. Çıxmalısan qarşıya, istəyir öl, istər qal. Elə bil olmamışdı dünənki keçməkeş də. Çıxdı güləş üzü ilə o bəxtəvər günəşdə. Mənim də qanlı, qansız cilvələrim var deyə çıxdı dərin göylərə sıçrayaraq üzməyə. Yüksəlincə göylərin sakit gəzən sultanı, qaranlığın qalmadı dodaqlarında qanı. Çaşdığından əvvəlcə buludlar da qızardı. Dünən buludların da çox dönük rəngi vardı. Biraz sonra onlar da əkildilər, getdilər. Yerdə qalan buludlar matəmi tərk etdilər. Kimdir bu sultan deyə sordular bir-birindən. Eşidincə adını ah çəkdilər dərindən. Ağardılar qorxudan, çəkildilər dağlara. Sırmalı bəxtəvər də qonaq gəldi bağlara. Bilmirəm, gördünüzmü sabah vaxtı çiçəklər çıxınca çaşqın günəş nə dadlı mahnı söylər? Bu qılıqsız günəşin sehir var baxışında. Bir kərə göründümü göz yaşı axışında. Çiçəkli kirpiyində yaşdan əsər qalmır. Qaşqabaqlı buluddan bir salam da almır. Nəşədən hallanırlar, içirlər zövqü incə. Çiçəklərdə dad vardır, ta qaranlıq gəlincə. Ömürdəndir bir gündə. Ey çiçək, sevin, haydı. Ya batmayaydı günəş, ya çiçək olmayaydı. Bir də ki bu həyatda günəş mi yalnız batan? Az qaldı deyəcəkdim, bütün həyat bir yalan. Həyat yalan olsaydı, bu coşqun çiçəklər nə? Yox, bir günlük də olsa, həyat həyatdır yenə. Dünən bir nişan yoxkən, bağda səsdən səmirdən, enincə dağdan günəş, quşlar da coşdu birdən. Qarışdı qaqqıltılar, billur səsli cəhcəhə, yüksəldi hər budaqdan bir nazənin qəhqəhə. Sanki birdən çalındı qumrov, kaman, nayla ney, doldu şirin səslərlə kölgəli bağ, boz güney. Məgər bəzən həyatla ölüm qardaş olurmuş. Uçuşurdu yanaşı göyərçinlə qaranquş. Qorxmadan üzə çıxdı eldən qaçan qırqovul. Yumşaldı ürəklər, qalmadı şeytan, çuğul. Zalımın bəxti üstün məzlumların ahından. Quşlar nə gözləyirdi ölüm padişahından? Quşlar da bax, gözəl qız, coşdu o gün sənin tək. Onlar da sərdi durdu yollara səsdən ipək. Bütün şəhər silkinib əsər qoymadı pasdan. Dünənki matəm hanı doğrudan çıxdı yasdan. Düşmən şahın gəlişi qanuni bayram oldu. Bir çox dərdli ürəklər qanlı sevinclə doldu. Qəribə şeydir insan. Al əlindən canını, istəyirsən ovucla, hortlat axan qanını, qoparıb əz qəlbini əylən çırpınması ilə, sürüklənsin yerlərdə beyninin bağası ilə. Heç baxma istəyirsən saflığa, günaha əs. Bir yırtıcı cəllad ol, doğra parça-parça kəs. Qadınsa tut, boğ onun qan qusan fəryadını. Qoy çıxarsın yadından sevdiyinin adını. Qızsa atın döşündə, ləhlət gün qızmarında. Gəlinsə hərraca qoy əsirlər bazarında. Sonra çəkil uzaqdan, məğrur baxışla bir bax. Görəcəksən ölənlər baldırında bağırsaq, sənin qanlı əlində bitməz qüvvət var deyə hazırdır bağışlayıb dadsız-dadsız gülməyə. Bu yoxsul insanları qırdındınmı bir kərə? Qəhrəman olacaqsan, düşəcəksən dillərə. Keçmişdə coşmuyurdu məzlumun qanlı kini. O zamanlar güc idi xalqın yeganə dini. Səyirdərək darğalar sağa sola atını, seçdilər əhalinin yoxsulunu, tatını. Şah keçəcək yolları kirlətməsinlər deyə. Yolçularla yanaşı qovdular dal cərgəyə. Ordu tirəndazları girdilər ellik bağa. Çalışdılar qalmasın ağacda bircə qarğa. Saçaqlı xalılarla bəzəndi barlı çarşı. Bayraqlı minarələr yüksəldi göyə qarşı. Kəlisə qülləsində çalındı zorba canlar. Az qaldı deyəcəkdim, mədən də zordan anlar. Danqırtı ilə ötdü can, hazırlandı baş keşiş. Məscid həyətində də eyni ilə canlandı iş. Danışdı Şişman Xoca 3 saatdan yuxarı. Hazır qaldı beyətə mömin müsəlmanları. Xaç ilə keşiş çıxdı, müsəfi ilə şeyxana. Çıxdılar istiqbala, xaçla məzhəb yan yana. Əllərində sür təsbih, gümüşlü buxurdanlar, nazlanaraq səkirdi haqdan qaçan insanlar. Damağı çağ, kefi kök, qarnı tox tacir başı, dingildəyib gedirdi şeyxlərlə yanaşı. İnsan əlindən yerə düşməzdi iynə atsan. Yalnız küçələr deyil, evlər gətirdi insan. Dırmaşmışdı uşaqlar mazqallı divarlara, boylanıb dururlardı ürkək, zəif, avara. Dam üstündə qızların solğun dodaqlarında, boylanan gəlinlərin islah yanaqlarında, solan hüznün yerində indi vardır bir maraq. Nə çiçəklər yetirir bu qan qoxulu torpaq. Sayılırkən əvvəldən bir ölkənin pənahı, qarışmışdı xalqına ölkənin məğlub şahı. Şahın bugün ağır daş asılmışdı boynundan, çıxmıyırdı əlləri xələtinin qoynundan. Keçən gündə edərkən Allahlıq iddiası, indi bu son cəlala kəsildi durdu asi. Gir yerə ey padişah, sənin bu boş başından nələr çəkdi məmləkət, bir soruş göz yaşından. Açıldı bayraqlar, çalındı boru, fələk görməmişdi bu vurhavuru. Toz ərşə dayandı, göy dumanlandı, torpaq şaxa qalxdı, toz da canlandı. Qıvrıla qıvrıla boz bir əjdaha gəlirdi salama büzülmüş şaha. Böyüdü, canlandı donuq nöqtələr. Onlar atlılardı, nöqtə nə gəzər? Biraz yaxşı dinlə, hey qıyıya bir bax, dörtnala gəlirlər atlar çaparaq. Düşmənin də olsa bax, biraz əylən, özləri igiddir, atları köhlən. Olunca kefin kök, yollar da həm var, qızışmış atlarda başqa ləzzət var. O gün doğrudan da coşmuşdu atlar, uçaraq yetişdi 40-50 çapar. Yanaşıb ədəblə el qarğamışa, dedilər yoldadır Gərdünə şah. Qaçdı məğlub şahın bətin bənizi, coşdu, dalğalandı insan dənizi. İstidən bayıla, tərdən boğula, birdən bütün başlar çevrildi yola. Gözlər qıyılaraq qaşlar çatıldı, qələnin bürcündən toplar atıldı. Bəzəkli qurbanlar sərildi yerə, parladı bıçaqlar tək bir zəkərə. Əvvəl bir sızıltı, sonra təpinmə. Dinmə, yazıq heyvan, ölsən də dinmə. Çevrilmiş gözünlə yollara bir bax. Bu gələn kərdunə, uğursuz qonaq. İçməyə qan istər, bilirsənmi, qan. Heyvan qanı içər, olmasa insan. Bax belə alqışla, çırpınıb dur da. Sənin də payın var bu vurhavurda. Belə bir cəlalı görməmisən sən. Qabaqda qır atın üstündə gələn, o seyrək saqqalı, buxağı salla, 7 tuğ ardınca gələn cəlalla. O qanlı şərabdan doymayan xaqan səndən qan istəyir, bilirsənmi qan? Nədənsə qatilləri boğmayırmış göz yaşı. Gəldi uğursuz xaqan, əkildi xalqın başı. Baxaraq azğın-azğın qan daman gözləri ilə, ürəkdən məğlub şahın əyləndi sözləri ilə. Qalxdı başlar səcdədən, başladı çirkin hesab. Dodaqlar üzəngidə, öpüldü çaxçur corab. Simur kürkün ətəyi, öpüldükcə marçamarç. Ayini təqdis etdi məzhəb ilə qızıl xaç. Nə fitvalar çıxardı az gözlü yaltaq xoca. Keşiş də xaç çevirdi, yalan qustu bolluca. Din bir çək uzandısa, həm uzanır bükülür, həm qaynar qatran olur, boğazlara tökülür. Sehirli bir halı var, haqq çıxarır yalandan. Yeni bir fitva tapır, hər olandan, qalandan. Qalmadı dal cərgədə, burada da tacir başı. Keşiş, xoca bir yerdə durmuşdular yanaşı. Əslisi gəldi sanki bağrıyanıq Kərəmin, edilən dualara ürəkdən dedi amin. Ağsaqqallı bir qoca, bir ehtişam əsiri, uğursuz hökmdarın 5 tuğlu baş vəziri yetirdi məğlub şaha buyruğunu xaqanın. Malın, mülkün bizimdir, amanda ancaq canın. Qarşı çıxdın xaqana, tutmadı, söndü baxdın. Qılınc çaldı, qazandıq, bizimdir tac və taxtın. Yaşasın bağırtısı qopduqca hər bir yandan, hərəkət əmri verdi lələkli baş komandan. Dal qılınc ricabdarlar yarıb keçdi irəli. Yol açdı kərdunəyə bağırışaraq sərsəri. Beləcə əski parça bir çırpma ilə atıldı. Bütün bu ölkə xalqı çox ucuza satıldı. Qaldı bütün kənarda can verənlər, ölənlər, satışı təsdiq etdi tox qarınla gülənlər. Axşam çökdü şəhərə. Bir südlü aylı axşam. Çoxlu xəbər gətirdi şivənli, vaylı axşam. Ürkək gəzən kölgələr qorxurkən bir-birindən, göz vurdu ulduzlar da göylərin kəfkirindən. Hıçqırdı yer, bu doğru, bir bax ki göynə hayda. Solğun dodaqla güldü, hər dərdə solğun ayda. Oradan gözəl bu zülmü bir can ki görməmişdi. Qırğında fırlanarkən ay sanki görməmişdi. Aydan cavab almalı, ac kimsəsiz qalanlar, çaşbaş olub baxırdı aydan soraq alanlar. Axşam düşüncə sustu, öz yoxluğu ilə Allah. Allah yerində qaldı, töyüşüklü bir yanıq ah. Yoxsullar boğularkən bu qanlı yaslı vayda, xaqan dalmışdı eyşə bağlardakı sarayda. Mərmər sütunlu qəsrin sarmaşıqlı eyvanı, çıraqlarla bəzənmiş nurladırdı hər yanı. Çiçəkli köşkü axşam bəzətmişdi əski şah. Xaqan demişdi, indi kef etməmək bir günah. Mənim sadiq vəzirim, gəl, gəl, baxaq hesaba. Vəzirimin saqqalı boyansın bir şəraba. Gül əndamlı saqilər, dad qatınca kəlamə, yaşıl çarşaf sərvlər dikildilər səlamə. Uçuşdu rəqqasələr, baş vəzir əl çalınca. Mərmər döşləri üryan, baldırlar da yalınca. Atıldı nazlı qızlar, töküldü tellər üzə. Min yerdən can deyildi, hər axan süzgün gözə. Gülərkən gül üzlü qız, minalı güllü qabda, büllur əyaqda coşdu, dünya görən şərabda. Dumanlandı beyinlər, süzüldü gözlər tamam. Əl ayaqlar göynədi, əzildi sözlər tamam. Çıxardı sanki yaddan axıtdığı qanları. Səvərdi sayğısızca ordu komandanları. Xumarlandı gözləri çılpaq qadınların da. Sərildilər yerlərə xaqanın yanlarında. Yüksəldi hər tərəfdən şəhvətli, kirli səslər, alınlarda dolandı ölüm iyli nəfəslər. Göründü şəhvət açıq xaqanın sözlərindən, ədəbsizlik qabardı bərəlmiş gözlərində. Qaçışın, yazıq qızlar, boğsunlar ölüm barı. Yox, ölüm dadlı isə oynayın, gülün barı. Bu axşam səs çıxarmaq deyil həddi kimsənin. Günahın ondadır ki, adın qadındır sənin. Elə isə durmadan, dincəlmədən çal çağır. Batdı mı gözəl səsi? Bağır deyirlər, bağır. Ey süzən qumral qadın, yazıqsan, süzmə belə. Qurtarış yoxdur sənə, canını üzmə belə. Göstərdilər Xaqana kəsmə telli bir qızı. Dedilər ki, bu Sara, ölkəmizin ulduzu. Fərqi yox, qoy süzülsün, baxsın belə dərindən. Nə anlar sərxoş baxış Saranın gözlərindən? Kim ki Saranı gördü, çəkdi xeyli yanıq ah. Bir şey qanmadı ondan, o qəlbi kör padişah. O qızıl gül damlayan meyli dodaqlarında, pəmbə rəngi qızardan pəmbə yanaqlarında. Hər dəfə çağırıldıqda ürkək gəlişlərində, qorxusundan ağaran o inci dişlərində, fikri dərinləşdirən qıvırcıq saçlarında, qüdrətin qələmi ilə çəkilmiş qaşlarında. Dolğun döşdən qabarmış töyşüklü sinəsində, dünyanı alt-üst edən canlı billur səsində. Parlayan aləmləri anlarmı qan içənlər? Nə bilir çiçək nədir, kör gəlib kör keçənlər? Kar olanlar dünyanın mənasız hayhuyundan nə anlardı Saranın orta oynaq boyundan? Donuq bir şey göründü duyğusuz padişaha. Oxusun əmri çıxdı, Sara coşdu bir daha. Can verən sərxoş gecə, ölürkən yorğun əzgin, coşdu qızın səsində ölkədə qaynayan kin. Boş yerə bir ölkənin haqsızca axan qanı Saranın dodağında canlandı, oldu mahnı. Mən ki səndən doymamışdım, quş qonmağa qoymamışdım, bir almanı soymamışdım. Kim sənə gəc baxdı bağlar? Bağçalarda qırmızı nar, qırmızı qan güllərim var. İyləməyə doymamış yar, gəldi şimşək çaxdı bağlar. Qızlarının boynu bükük, ördəyinə can ağır yük. Çaldı şahmar, tozlandı tük, gör nə qanlar axdı bağlar. Darğınam mən belə baxda, ürəyim qan laxta-laxta. Bax ki, kimlər çıxdı taxta, küstü kimin baxdı bağlar. Çıxmamış gün, atmamış dan, qanlı bir toz qalxdı yoldan. Qoç igidlər oldu qoldan, qanlı kəfən taxdı bağlar. Nədir səndə bu qüvvət, susturur aslanları. Bəzən düşündürür də qan içən insanları. Sara susunca Xaqan xırlayıb bağırdı, hey, mən Saranın əlindən istərəm bir qədəh mey. Bir oxla ayrılmışdı Sara nişanlısından. Düşündü, intiqam al, gəl onun qanlısından. Arqunu görməmişdi son nəfəsdə gülərkən. İndi görmək istədi cəlladını ölərkən. Fırlatdı bir qəhqəhə, çılğınca qalxdı birdən. Arqun, sən olmadıqda yaşayaram necə mən? Arqun, yetiş, hardasan, qaldır mənim qolumdan, qurtarım öz yurdumu həqarətdən, zülümdən. Sara süzdü bir dəfə, Xaqan mırlandı bəh-bəh. Sara süzdü bir daha, əlində gülgün qədəh. Rəqqasələr də qalxıb başlayınca süzməyə, iti bir hərəkətlə zəhər qatdı qız meyə. İndi onun halını güclü gətirmək dilə. Ürək çırpıntısından çapqınlandı mey belə. Qadınlıq qorxusundan yarıldı gülgün dodaq. Yanaşdı titrəyişlə düşmən şaha bir sayaq. Qansız dodaqları ilə öpdü şahın əlindən. Buyursun padişahım, zorla çıxdı dilindən. Sən çoxdan içməliydin bu gülgün zəhri ey şah. Şahmarı sağ buraxmaq, öldürməmək bir günah. Doğrudur xalqın sözü, qanlıyı qan tutarmış. Bəzən də bir içim su əjdahanı boğarmış. Şahı ölmüş görəndə açılan gülgün səhər, qarışdı məclis bütün, qaçışdı rəqqasələr. Səsküy yayıldı şəhərə, çatdı başsız bir ordu. Bir sərçə çıxdı birdən, qaçırtdı qanlı qurdu. Ayaqlandı bütün xalq, arvad, uşaq, qocalar, çarpışdı son gücü ilə, düşmən oldu tarimar. Bir qızın hümməti ilə qurtarıldı bir ölkə. Az çəkmədən qan ilə yuyuldu iyrənc ləkə. Gözəl qız, həmin ölkə dustaqdan azad oldu. Sara adı xalq üçün ən sevimli ad oldu. İlk qüvvəti o qızdan alırmış hər sənətkar. Hər bucaqda Saranın mərmərdən heykəli var. Azadlıq eşidincə gülümsəmə belə şad. Saranın məmləkəti köhnə mənada azad. Orada hər şey asılı, qan içən bir kraldan, sor orada hürriyyəti baftalı generaldan. Yoxsullar o ölkədə özgəyə can vermədə, hürriyyətin barını tox qarınlar dərmədə. Sən ancaq istibdadın eşitmisən adını. Bax, alnımda izi var, görmüşəm mən dadını. Bir bu süzgün baxışla gün düşən dağlara bax. Mən bu yaşıl dağlardan illərcə düşdüm iraq. Nə varlıqlar verildi bir çox yox olmuşlara. O qanlı günlər hara, bugünkü günlər hara? Gözəl qız, yaxşı vaxtda başladın gül açmağa. Bugün sənin yurdunda nə qul vardır, nə ağa. Sən bu sərbəst göylərin sərbəstcə ulduzusan. Qayğısız bir ölkənin qayğı bilməz qızısan. Sərbəstdir alnındakı qıvırcıq tellərində. Sərbəstdir sənin kimi gün görmüş ellərində. Elə isə bir də coş, səsin düşsün dağlara. Sən kimdən çəkinirsən? Qız hara, susmaq hara?